Bugün Milli Məclisin növbədən kənar xüsusi plenar iclası keçiriləcək. İclasın çağırılmasında məqsəd Avropa Parlamentinin Azərbaycandakı insan hüquqlarının vəziyyəti ilə bağlı qəbul etdiyi qətnamənin müzakirəsidir. Milli Məclisin adından Avropa Parlamentinə cavab veriləcəyi gözlənilir. Başnazirin müavini, qaçqın və məcburi köçkünlərin işləri üzrə Dövlət Komitəsinin sədri Əli Həsənovsa Avropa Parlamentinin Azərbaycanla bağlı çıxardığı qətnamiyə görə Avropada fəaliyyət göstərən diplomatik nümayəndələri, həmçinin səfirləri sərt şəkildə tənqid edib, Avropa Parlamentinin qətnaməsinin qərəzli olduğunu bildirən başnazirin müavini bəzi səfirlərin fəaliyyətsizliyini qeyd edib. Azərbaycanın 20% torpağının işğal edilməsinə baxmayaraq, Avropa Parlamentinin bu faktı görməzlikdən gəldiyini, korrupsiyalaşmış qurum olduğunu söyləyib. Və başnazir müavini Əli Həsənovun çıxışını sizə təqdim edirik. Haradasan Avropa parlamenti, ermənilərə satılmış parlament, erməninin o vəsaitinə satılmış parlament. Düzdür, inciyirik bugün Avropa parlamenti, amma öz günahımıza da baxmaq lazımdır, öz səhvlərimizə də baxmaq lazımdır. Biz nə üçünük orada? Nədən ötürü? İllərlə oturur bizim səfirlər orada. Hələ bəzi xəyanət edir, bəzi orada biznes qurur, bəzi bilmirəm, nə inir, nə qarır. Ona görə mən hesab edirəm, bunlardan çox ciddi şəkildə soruşulmalıdır və tədbir görülməlidir.